Daxili İşlər Nazirliyi, Baş Narkotiklərlə Mübarizə İdarəsinin sosial şəbəkələrdəki hesablarına vətəndaşlardan daxil olan çoxsaylı müraciətlər əsasında TikTok platformasında narkotik vasitələri təbliğ edən musiqili meyxana janrında videolar yayan şəxslərə qarşı tədbirlər həyata keçirilib. Nəticədə Baş İdarə və Ərazi Polis Orqanları tərəfindən həmin videoları yayan şəxslərin anket məlumatları qısa zamanda müəyyən olunub. Baş İdarənin əməkdaşları tərəfindən TikTok sosial şəbəkəsində narkotik vasitələri təbliğ edən musiqilər yayan 11 nəfər Fərid Bağırov, Orxan Hüseynov, Kərim Zeynalov, Tərlan Dəmirov, Riyad Misirli, Əli Əliyev, İrkin Cəfərov, Elçin Rüstəmov, Kamil Əliyev, Qurbanəli Əlizadə və Yusif Zahirov qısa zamanda saxlanılıblar. Bu şəxslərlə profilaktik söhbətlər aparılıb, paylaşdıqları videoların zərərləri, sosial şəbəkələrdə yeniyetmə və gənclərə göstərdiyi mənfi təsirlər barədə onlara məlumatlar verilib. Adları çəkilən şəxslərin TikTok sosial şəbəkəsində paylaşdıqları bu tipli videoların silinməsi təmin edilib. Mən TikTok videosu çəkərək narkotik vasitələri təbliğ eləmişəm. Elədiyim əmələ görə peşmanam və heç kimə narkotik vasitələrdən istifadə etməsini istəmirəm, məsləhət görmürəm və elədiyim hərəkətə görə, o videoya görə Azərbaycan xalqından üzr istəyirəm. Sosial şəbəkədə meyxana vasitəsilə narkotik vasitələri təbliğ etmişəm. Bu əməlimdən çox peşmanam və bütün Azərbaycan xalqından üzr istəyirəm. Sosial şəbəkədə meyxana vasitəsilə narkotiki təqrib edən video çəkib paylaşmışam. Narkotik zərərli şeydir, məsləhət şey deyil, heç kimə məsləhət görmürəm. Etdiyim əməldən də peşmanam, Azərbaycan xalqından da üzr istəyirəm. Qeyd edək ki, bu şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokollar tərtib edilib və törətdikləri əmələ hüquqi qiymət verilməsi üçün barələrində toplanmış materiallar məhkəmələrə göndərilib.